biten azalan bir tariximizi proqtes unuturuq. Amma aprelin 11-də keçiriləcək prezident seçkilərində Yeni Azərbaycan Partiyasının namizədi cənab İlham Əliyevin təbliğat təşkilat kampaniyası Zaqatala rayonunda uğurla davam edir. Təbliğat kampaniyası çərçivəsində növbəti görüş rayonun ən böyük qəsəbələrindən olan Əliyabad qəsəbə sakinləri ilə keçirilib. Görüşdə Yeni Azərbaycan Partiyası Mərkəzi Seçki Qərargahı Zaqatala rayon şöbəsinin sədri Habir Qurbanov, millət vəkilləri Kamil Əliyev və Elşən Musayev iştirak ediblər. Çıxış edən YAP Mərkəzi Seçki Qərargahı Zaqatala rayon şöbəsinin sədri Habir Qurbanov partiyanın namizədi cənab İlham Əliyevin 2003-cü ildən etibarən ölkə başçısı kimi geniş miqyaslı və çox şaxəli fəaliyyəti, onun müstəqil Azərbaycan dövlətçiliyinin möhkəmləndirilməsi və xalqımızın rifahının ildən ilə daha da yaxşılaşdırılması istiqamətində apardığı uğurlu daxili və xarici siyasət, ölkəmizdə reallaşdırılan ardıcıl və sistemli siyasi, iqtisadi, sosial islahatlar, Azərbaycanın istər regionda, istər beynəlxalq səviyyədə qazandığı tarixi nailiyyətlər və misilsiz uğurlar haqqında ətraflı məlumat verib. Bu insanlar Azərbaycanda olan əmin-amanlığımıza, sabitliyimizə və böyük inkişafına səs verəcəklər. Bunlar səs verəcəklər, gələcəkdə Azərbaycan dövləti daha da güclənsin, qüdrətlənsin. Biz daha böyük qərarlara nail olaq. Biz Azərbaycanımızla fəxr edək, öynək. Bugün necə öynürüksə. Mən əminəm ki, bütün Azərbaycan seçiciləri bu əmanlığımıza, bu dincliyimizə böyük qələbələrə səs verəcək və bir mənalı deyəcəklər. İlhamla irəli bizim yolumuzdur. Daha sonra çıxış edən Milli Məclisin deputatı Kamil Əliyev Azərbaycanın Prezident İlham Əliyevin rəhbərliyi ilə qazandığı böyük iqtisadi uğurlarından, həyata keçirilən iqtisadi islahatların əhəmiyyətindən danışıb, cənab İlham Əliyevin rəhbərliyi ilə son 15 il ərzində həyata keçirilmiş işlər və qazanılmış uğurlu nailiyyətlər barədə öz fikirlərini söyləyib. Mən deyərdim ki, bir daha bugünkü görüşümüz sübut etdi ki, bütün Zaqatala insanları kimi Əliyabadlılar da 11 aprel seçkilərinə böyük inamla gedirlər və toleranlığın bariz nümunəsi olan Zaqatala, yəni Əliyabad da daxil olmaqla bütün Zaqatala əhli bu seçkilərə böyük inamla və ilhamla gedir. Millət vəkili Elşən Musayev cənab İlham Əliyevin Azərbaycanın inkişafı və dövlətçiliyimizi möhkəmləndirilməsi istiqamətində xidmətləri haqqında məlumat verib. Bildirib ki, bütün Zaqatalılar cənab İlham Əliyevə böyük hörmət, inam və etimad bəsləyib. Müdürü şəxsiyyətin yenidən prezident seçilməsinə yekdilliyi ilə qərar veriblər. Zaqatalanın ən böyük qəsəbələrindən olan Əliyabad seçiciləri onların bir liderləri olduğunu və prezident seçkilərində İlham Əliyevə səs verəcəklərini bildiriblər. Bildiyimiz kimi Azərbaycanda 11 aprel seçkilər günüdür, prezident seçkiləri günüdür. Bütün Azərbaycan xalqı kimi biz də seçkilərə hazırıq. Fikrimiz bəllidir, məqsədimiz bəllidir, seçimimiz də bəllidir. Hürmətli prezidentimiz İlham Əliyevin də siyasətini hər zamanki kimi bugün də dəstəkləyirik və 11 aprel seçkilər günündə seçimimiz İlham Əliyev olmaqla başqa bir alternativ görmürük. Cəbri Məmmədov, İknakioğlu, Səs TV, Zaqatala.